Futbol muhlisləri, bugün sizlərlə həm yurdumuz Eldar Şomuratov haqqında gəpləşəmiz. Eldar Şomuratov Surxandaryonun Cərqorğan şəhərində doğulğan. Onun avlodundan hamma kişi futbolçu bugün. 6 yaşdan Eldar Şomuratov futbolu başlayan. 11 yaşında o. 11 yaşında isə onu körük görüb başlayan. Körükdə cüda yaxşı, yaxşı oynayan. Və keyin onu şehirde alıp konuşurken 19 yaşında ise üçe cemoğa gelip üçe cemoğa oynayan. Kim 15. yıl ise Toşkin'in Bunyotkar cemoğası gelip koşulgen. Kim Bunyotkar cemoğası da 96 oyunda maydana düşüp 20'de yolurken muvaffak bulgen. Keyin onu Rossiyaning jamoasi Rostok jamoasi sotib olgan. Birinchi shartnomasi 2 yil, 2,5 yilga bo'lgan. Keyingisi 3,5 yil, 3 yilga, keyingisi 5 yilga. Rostok jamoasida gollari soni 18 ta bo'lgan. Keyin Italiya A seriyasida Roma klubu da oynayıp gelmekte.